Mövcud yenilikdən Salyan rayonunda yaşayan xeyli sayda görmə qüsurlu insanlar yararlanır. Kompüterdə aparılan hər bir əməliyyat səs vasitəsilə istifadəçiyə çatdırılır. Beləliklə də görmə qüsurlu istifadəçi icra etdiyi əmrləri səs vasitəsilə işlərək yerinə yetirir. Elektron kitabxanadakı kompüterlərə yüklənmiş Braille proqramının köməyi ilə görmə qüsurlu insanlar internet istifadəsindən başqa burada həm də bədii əsərləri dinləyə bilirlər. Qeyd edək ki, hazırda rayonda 23 gözdən əlil insan elektron kitabxananın xidmətindən yararlanır. İstifadəçilər arasında həm yaşlı, həm də gənc əslin nümayəndələri var. Yaxın gələcəkdə digər bölgələrdə də gözdən əlillər üçün belə elektron kitabxanaların yaradılması nəzərdə tutulub. Nurani Tərlanqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Salyan.